Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Hərbi qulluqçumuz Əkrəm Yunis oğlu Şadmanov ordumuza məxsus KAMAZ markalı yük maşınının minaya düşməsi nəticəsində şəhid olub. Baku Veys bizim mediaya istinadən xəbər verir ki, Əkrəm Şadmanov 1984-cü ildə Kəlbəcər rayonunda anadan olub. Rütbəcə polkovnik leytinant olan Şadmanov en saylı hərbi hissənin qərargah rəisi olub. Şəhid hərbiçimiz 2-ci Qarabağ müharibəsində lokal antiterror tədbirlərində fəal iştirak edib. Onun Xocalıya ilk qədəm qoyan hərbiçimizdən biri olduğu qeyd edilir. Allah rəhmət eləsin.